Radio maç halkalı olmağı yaxşıdır. Tez uşaq. Şu anda rahat ol. GoPro. Orada şey var. Bizon var. Götürün için səhərin səhər. Ha, ver birim mən için. Azərbaycanlılar dənizə gedəndə özlərini elə aparırlar ki, elə bil müharibəyə gedirlər. 10 kiloluq qarpız, 1 kilo pendir, 5 dənə təndir çörəyi, 4 kilo pomidor, 5 kilo xiyar, 2 termos çay, 4 dənə 2 litri adi su, 3 dənə toyuq, 17 dənə piraşki və 23 dənə qutab.
Yəni gecə 2-yə 3-ə kimi olmasa da hə. Mən oynayam deyə oynaz girəm mən suyu. Bax o var aranıza. Ya da kino. Niyə ki daha 0, həmən şeylə 40 aldım. Bizə əskəkdə bir daha oğlan var, bir çazım o qədərlə. Sumbahatdan öyrək. Şeydi, kandidat master sport. Topuş. Gəldin yenə. Topoy. Çox sağ ol deməyə gəldin. Çıxar topor. Gəl.
qatılmır. Buna limon atım, vəbşi rəngi qaçacaq. Onun limon atımı düzgün də öyrək, su içəcək. Limonlar da bir dəfə elə bir istifadə olunur. Sen niye yoktu rengi? Bence hala dem almıyor bu. Bir bakın şunu. Dem almıyor falan. Biraz kalsın, dem olsun.